9 fevral parlament seçkiləri ölkədə aparılan İqtisadi və Sosial İslahatlar Fonunda həyata keçirilir. Bəs bu parlament seçkilərindən cəmiyyətin gözləntiləri nədən ibarətdir? Müzakirə edəcəyik. Xoş gördük, hörmətli tamaşaçılar. Qonaqlarımız, Xalq Cəbhəsi qəzetinin baş redaktoru, siyasi analitik Elşin Mirzəbəyli. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin idarə heyətinin üzvü Esmira Cəfərova. Dövlət İdarəçiliyi Akademiyasının müəllimi politoloq Zaur Məmmədov. Eyni zamanda politoloq Ceyhun Əhmədli. Xoş gəlmişsiniz. Bizimlə auditoriyada Qərbi Kaspi Universitetinin tələbələri də yer alır. Onları da salamlayırıq və söhbətimizə aktiv qoşulmağı səsləyirik. Bəli, artıq qeyd olunduğu kimi seçkilərdən 2 gün artıq keçir və yenə də ölkənin ictimai siyasi həyatının ən vacib hadisələrindən biri kimi, ən vacib prosesindən biri kimi cəmiyyət tərəfindən geniş müzakirə olunmalıqdadır. Və bu dəfəki seçkilər özündən əvvəlki həm də 5 parlament seçkisindən, həm də bir sıra statistik göstəricilərində rekord nəticələrin alınması ilə qeyd alındı. Burada həm namizədlərin sayında rekord nəticə var idi, yəni 1314 nəfər marafona qoşulmuşdu və öz gücünü sınayırdı. Eyni zamanda burada sayı etibarına gəldikdə biz beynəlxalq müşahidəçilərin və yerli müşahidəçilərin sayını da bura əlavə etsək, nə qədər böyük bir marağın və prosesin iştirakçılarının olduğunu şahidi olaraq. Bu məsələlərlə bağlı ötən gün dövlət başçısı Türkiyə Müşahidə Komissiyasının nümayəndə heyətinin rəhbərini qəbul edərkən bir sıra məqamlara toxundu. Söhbətimizin əvvəlində təklif edirəm, həmin çıxışdan bir iqtibasa nəzər salaq, daha sonra söhbətimizin istiqamətlərini müəyyənləşdirərik. Oradan da bu seçkilər çox önəmlidir, çünki bu seçkilər Azərbaycanda aparılan islahatlara dəstək verməlidir və seçkilərin növbədən kənar keçirilməsinin əsas məqsədi də o idi ki, vaxt itirmədən islahatlar davam etdirilsin, çünki həm struktur islahatlar aparıldı, həm hökumət yenidən formalaşdırıldı, prezident administrasiyası yenidən formalaşdırıldı və əlbəttə ki, Milli Məclis bu işlərdən kənarda qala bilməzdi. Ona görə bu seçkilərin əminəm ki, Azərbaycanın gələcək inkişafında çox önəmli rolu olacaq. Çünki bizim qanunvericiliyimiz ölkəmizin artan sürətinə uyğun olmalıdır. Eyni zamanda bizim beynəlxalq əlaqələrimiz də genişlənir və Azərbaycanın millət vəkilləri ölkəmizi bundan sonra da beynəlxalq təşkilatlarda layiqətlə təmsil etməlidirlər. Bəli, dövlət başçının fikirlərini eşitdik. Ümumiyyətlə, hakimiyyətin digər qollarında aparılan islahatlar, artıq Prezident İlham Əliyevin qeyd etdiyi kimi, qanunvericilik qolunda da islahatları labüd edirdi və bu seçkilər keçirildi. Gözləntiləri biz necə qiymətləndirirəm? Seçkilər gününə ayrıca toxunarıq, lakin bu prosesdən həm də cəmiyyətin böyük bir gözləntiləri var. Nədən ibarətdir və biz yeni heyətdən, parlamentin yeni heyətindən nələri gözləməliyik? İlk öncə onu qeyd edim ki, sizin də bildiyiniz kimi bu dəfəki seçkiləri əvvəlkilərdən fərqləndirən bir çox amillər var idi. Ən əsasda ona görə ki, bu seçkilər ölkəmizdə 2018-ci ilin aprel ayından etibarən başladılmış böyük bir prosesin məntiqi davamı idi. Bildiyiniz kimi 11 aprel 2018-ci il prezident seçkilərindən sonra ölkəmizdə yeni bir dönəmin başlanğıcı qoyuldu və həmin dönəm islahatlar mərhələsi idi. Köklü, sistemli, Azərbaycan xalqının hər bir fərdinin həyatına ciddi dəyişikliklərlə təsir göstərən bir dönəmdən söhbət gedir və cənab prezidentin qeyd etdiyi kimi həm prezident administrasiyasında, həm bir ayrı-ayrı mərkəzi icra hakimiyyəti orqanlarının rəhbərliyində struktur və kadr dəyişiklikləri, məhkəmə hüquq sistemindəki dəyişikliklər və bütün bunlar hamısı ölkəmizin bayaq qeyd etdiyim kimi bütün təbəqələrini, bütün əhalisini əhatə edirdi. Əlbəttə ki, parlament bütün bu proseslərdən kənarda qala bilməzdi və islahatlar parlamentə də gec-tez sirayət etməli idi. Növbədən kənar sözü, məfhumu da ona görə aktualdır ki, bəli, biz cənab prezidentin qeyd etdiyi kimi gözləməməli idik. Yəni gözlədikcə artıq bu vaxt itkisi idi. Seçkilərin nəticələrinə gəldikdə isə Biz olduqca, bunu həm də cəmiyyətin bir sosial sifarişi kimi əlbəttə, qəbul edə bilərik mi? Ümumiyyətlə, cəmiyyətin gözləntisi var idi mi bunun barədə? Əlbəttə, ümumiyyətlə 2018-ci ildən etibarən dediyim kimi o islahatlar prosesinin başlanması özü sosial sifariş idi və cənab prezident xalqdan aldığı etimada və sifarişə söykənərək bütün ölkənin həyatının dəyişməsinə rəvac verən addımlar atdı və parlamentdə islahatlara adekvat olan bir
belə deyək, strukturun tərkibin formalaşdırılması da bu zərurətdən qaynaqlanırdı. Seçkilərin nəticələrinə gəldikdə isə mən düşünürəm ki, biz buna ümumi bir prosesin ayrı-ayrı mərhələləri şəklində qiymət verməliyik. İlk öncə seçkilərin başlandığı vaxtdan kampaniyanın başlandığı vaxta qədər ki dövrdə biz görərik ki, hər bir namizəd azad şəkildə öz belə deyək, namizədliklərini irəli sürdülər, onların namizədlikləri qeydə aldı, heç bir maneçilik baş vermədi. Ən azından belə bir neqativ halla qarşılaşmadıq ki, hansısa namizədə qarşı ikili standartlar tətbiq olunur və s. Elə bir şeyin ümumiyyətlə şahidi olmadıq və kampaniya müddətində biz hər bir namizədin bərabər şəkildə kampaniya aparması üçün zəruri şəraitin yaradıldığının hamımız şahidi olduq, istər onlayn mediada, istər sosial şəbəkələrdə, istərsə də ümumiyyətlə beynəlxalq kütləvi informasiya vasitələrinin hesabatlarında dərc olunmuş məqalələrdə görürdük ki, bəli, tam demokratik, azad, rəqabətli bir seçki mühiti var. Üçüncü mərhələ isə səs vermə prosesi idi və səs vermə prosesinin nəticələri də göz önündədir. Azərbaycan xalqı öz iradəsini ortaya qoydu. İlkin nəticələrdən. Əlbəttə, ilkin nəticələrdən söhbət gedir. Azərbaycan xalqı öz iradəsini ortaya qoyaraq, prezidentin bayaq qeyd etdiyim o islahatlar kursunu dəstəklədiyini bəyan etdi və onu mütləq qeyd etməliyik ki, burada söhbət təkcə indi biz belə deyək, bir vətəndaşıq və bəlkə də bir tərəfli qaydada şərh eləyə bilərik nəyisə. Amma ortada beynəlxalq müşahidəçilərin rəyləri var. Nəzərinizə çatdırım ki, 800-dən artıq nümayəndə heyəti üzvü Azərbaycandadır. Beynəlxalq missiyaların 800-dən artıq üzvü Azərbaycanda bu 3 gün ərzində seçki prosesini izlədilər. 58 müxtəlif ölkədən yəni. Bəli, 58 müxtəlif ölkədən müxtəlif beynəlxalq təşkilatların nümayəndələri, rəsmi şəxslər, ictimaiyyət nümayəndələri bütövlükdə biz ölkənin hər bir nöqtəsində səs vermə məntəqələrində sorğuların keçirildiyini, ümumi gedişatın beynəlxalq müşahidəçilər tərəfindən izlənildiyini və bunların nəticəsində yekun rəylərin verildiyini şahidi olduq. Bayaq qeyd etdiyim ki, biz Azərbaycanlı kimliyi ilə danışırıq və seçkiləri müsbət qiymətləndiririk. Amma təkcə biz yox, qeyd etdiyim ki, beynəlxalq missiya nümayəndələri də, müşahidəçilər də bizim dediklərimizi təsdiq etdilər və mən hesab edirəm ki, o Latviyalı jurnalist keçirdiyi mətbuat konferansında qeyd etdi ki, Azərbaycan bütün dünyaya örnək olan bir seçki keçirdi. Həqiqətən də həm Avropa standartlarını, bütövlükdə tam şəkildə şəffaf, obyektiv, azad, Avropa və dünya standartlarına cavab verən örnək olması bir seçki prosesini şahid olduq. Siz beynəlxalq müşahidəçilərin fikirlərini qeyd elədiniz. Biz də elə kütləvi informasiya vasitəsi olaraq, yəni Azərbaycan televiziyasının nümayəndələri olaraq həmin o 800-dən artıq müşahidəçinin böyük əksəriyyətindən həmin müsahibələr şəklində eyni zamanda olan mətbuat konfranslarında iştirak eləmişik və həmin o məqamlar, onların ifadə etdiyi fikirlər verilişimizin növbəti dəqiqələrində biz onlara yer verərik, ayrıca bir öz dillərindən eşidərik. Lakin indiki məqamda istəyərdim məsələnin digər tərəfinə nəzər salaq. Ona görə ki, biz mütəmadi olaraq onu şahidiyik ki, ölkəmizdə baş verən əsaslı, yəni fundamental hadisələr ərəfəsində ölkəmizə qarşı müəyyən dairələr tərəfindən ələxsus xaricdə formalaşan və yerli öz bunun implementasiyasına çalışan dairələr tərəfindən bu prosesə ləkə salmağa, bu hadisənin mahiyyətini kiçiltməyə yönələn cəhdlər olur və bu barədə də elə ötən gün dövlət başçısı müəyyən fikirləri səsləndirdi. Mən istəyərdim həmin çıxışdan bir hissəyə nəzər salaq, daha sonra daha da genişləndirərik söhbətimizi. O ki, qaldı bəzi beynəlxalq müşahidə missiyalarının rəyinə. Biz onların mənfi rəyinə çoxdan öyrəşmişik. Onların bəzi hallarda rəyi seçkilərdən öncə yazılır. Özdə onlar tərəfindən yazılmır, başqa yerlərdə yazılır, onlara ötürülür. Biz bunu dəfələrlə müşahidə etmişik və siz də qeyd etdiniz Avropa Şurasının bizə qarşı olan mənfi münasibətini. Bunun da son təzahürü qəbul edilmiş yalan üzərində qurulmuş son qətnamədir. Yəni bu qətnamənin qəbul edilməsi əslində parlament seçkilərinə kobudcasına müdaxilədir. Birincisi, bu qətnamə saxtadır və biz bunu qəbul etmirik və orada bizə qarşı irəli sürülən ittihamları rədd edirik
və orada bizə qarşı ünvanlanmış dırnaqarası tələblərin heç birini icra etməyəcək. Bu bir. İkincisi, bu qətnamənin qəbul edilmə vaxtı. Parlament seçkilərinə az vaxt qalmış bu qətnamənin qəbul edilməsi Azərbaycana qarşı olan mənfi və ədalətsiz yanaşmanın təzahürüdür. Bəli, dövlət başçısı qeyd etdi. Yəni, seçki günündəki proseslərə yenidən qayıdarıq, Elçin müəllim. Qeyd olunan qətnamə yanvarın 30-unda qəbul olunur və o qurumda ki, bu qurumda təəssüflə qeyd edilməlidir ki, əgər bir vaxtlar Avropanın ən nüfuzlu təşkilatlarından biri sayıla bilərdisə, hazırda deqradasiya dövrünü yaşayır, deyə bilərik bunu tamamilə və bunun da səbəbləri aydındır. Ölkələrə qarşı ikili standartlar və fərqli ölkələrə qarşı fərqli bəyanatların verilməsi və yaxud bəzi ölkələrdə fundamental azadlıqların və hüquqların pozulması, göz yumulması və s. Və biz bunun növbəti təsdiqini seçkilərə cəmi bir 10 gün qalmış yenidən gördük və bunun şahidi oldu. Nə edilməyə əsas verir bu və niyə məhz məzmuna toxunmazdan əvvəl həm də bunun vaxtı daha çox maraqlıdır. Ona görə ki, dövlət başçısı qeyd etdi kimi, yəni seçkiyə az qalmış, həm də seçki prosesinə bir müdaxilə kimi bu qiymətləndirə bilər. Bu iki hadisə deyil, Azərbaycan ictimaiyyəti, beynəlxalq təşkilatlarının o cümlədən Avropa Şurası Parlament Assambleyasının Azərbaycana qarşı ölkəmizdə keçirilən mühüm siyasi tədbirlər və beynəlxalq tədbirlər öncəsi qərəzli bir kampaniya apardığını yaxşı bilir. Bu proses uzun illərdir ki, davam edir və hər dəfə eyni metodlardan, ənənəvi metodlardan istifadə etməyə çalışırlar. Mexanizmlər çox sadədir. Nüfuz müvəkkillərinin vasitəsi ilə və ayrı-ayrı beynəlxalq təşkilatların vasitəsi ilə Azərbaycan haqqında müəyyən rəy formalaşdırmağa başlanılır. Sonra dırnaqarası siyasi məhbus faktor gündəmi gəlir. Məruzəçi Azərbaycana gəlməzdən öncə ayrı-ayrı belə deyək, yenə nüfuz müvəkkilləri və siyasi məhbus anlayışını dırnaqarası anlayışını özlərinin biznes vasitəsinə, qrant vasitəsinə çevrilən, alma vasitəsinə çevrilən insanlar müəyyən bir siyahı hazırlayırlar. Sonra o siyahı əsasında da həmin o məruzəçi müəyyən bir hesabat hazırlayır. Daha sonra isə biz oxşar qətnamələrin şahidi olur. Yəni, mexanizm uzun illərdən bəri eyni formada təkrarlanır və təbii ki, bunun hər hansı bir hüquq əsası yoxdur. Buna aydınlıq gətirməyə çalışaq. Əvvəla, dünyanın heç bir ölkəsində, o cümlədən beynəlxalq konvensiyalarda siyasi məhbus anlayışı deyən imperativ hüquqi anlayış yoxdur. Bu, yalnız Amnesty International və digər bu kimi hüquq müdafiə təşkilatlarının hansılar ki, ayrı-ayrı güc mərkəzlərinin əlində geosiyasi təzyiq vasitələrinə çevriliblər, uydurduğu, özləri üçün müəyyən sərhədlərini müəyyənləşdirdiyi belə deyək, amillərdir. Biz Avropa Şurası Parlament Assambleyasının müvafiq qətnaməsi var siyasi məhbus anlayışı haqqında və orada müəyyən tövsiyələr verilir üz ölkələrə, onlar siyasi məhbus anlayışının sərhədlərini müəyyənləşdirsən. Yəni, hüquqi normativ aqların özündə belə bu anlayışla bağlı imperativ heç bir müddua yoxdur. Belə olduğu təqdirdə Avropa Şurası Parlament Assambleyasının qətnaməsində imperativ şəkildə Azərbaycanda hansısa sayda siyasi məhbusların olması barədə fikirlərin səsləndirməsi kökündən yanlışdır və heç bir məntiqə uyğun gəlmir. İkinci media azadlığı ilə bağlı olan məsələlərdir ki, Azərbaycanda dövlət tərəfindən jurnalistlərə mənzillərin hədiyə olunması, yaxud medianın maliyyələşdirilməsi qüsur kimi təqdim olunur. O zaman dünyanın bir çox ölkələrində, Avropa İttifaqının Fransa, Almaniya və digər bu kimi ölkələrində mediaya ayrı-ayrı fondlar vasitəsilə 80 milyon, 100 milyon avrodan çox dəstək olunur. Yəni, bu ikili standartlar açıq şəkildə göz qabağındır. Baxımdan da Aşpanın qətnaməsi bir mənalı şəkildə seçki öncəsi Azərbaycan cəmiyyətinə ötürülmüş yanlış bir mesajdır. Azərbaycana qarşı beynəlxalq belə deyək, müstəvidə müəyyən kampaniyaların açarılması, aparılması üçün ilkin stimul idi və məqsəd yönlü şəkildə atılmış bir adım idi. Və həmin o ikili standartları, İsmail xanım, əgər biz bir tərəfdən həm o, məsəl üçün, aparıcı qərb ölkələrində baş verən neqativ proseslərin görməzdən gəlinməsi halı kimi görürsə, ikinci tərəfdən bizə birbaşa bağlı olan və bizim torpaqlarımızı işğal edən ölkənin münasibətdə biz bunun təzahürünü görürük. Hər iki istiqamətində, həm qərb ölkələrinin özünə olan münasibətdə eyni zamanda torpaqlarımızı işğal edən bir ölkəni və eyni zamanda Avropa Şurasının üzv dövləti olan digər dövlətə qarşı hər hansısa bir qətnamənin ərazi fikrinin olunmasını necə biz qiymətləndirməliyik biz? Təşəkkür edirəm. Elçin müəllim sözlərinin davamı olaraq Avropa Şurasının Azərbaycanla münasibətlərinə baxsaq,
Biz Avropa Şurasına 2001-ci ildə üzv olmuşuq, tam hüquqlu üzv olmuşuq və o zaman bir neçə öhdəliklər götürdük üzərimizə ki, hansı öhdəlikləri yerinə yetirməliyik ki, biz bu tam hüquqlu üzv statusunu əldə edək və onunla bir mənalı fəaliyyət əməkdaşlıq eləyək Avropa Şurasında və o öhdəliklərdən biri də Azərbaycanda insan hüquq və azadlıqlarının təmin olunması, mətbuat azadlığı. Bilirsiniz, Avropa Şurasına ümumiyyətlə bir təşkilat kimi baxanda, bir orqanizm kimi baxanda, onun müəyyən siyasi qüvvələrin, müəyyən subyektiv maraqların təsiri altında olduğunu görürük. Yəni, təşkilat olaraq onun bir idarə etmə quruluşu var, bir qanunlar toplusu var, işləmə strukturu və s. var. Buna prosedurlar deyirlər, qanunlar və prosedurlar toplusu deyirlər. Və üzv dövlətlər orada təmsil olunan, xüsusilə Parlament Asambleyasından danışırıqsa, orada təmsil olunan parlament üzvləri müxtəlif dövlətlərdən gəlirlər və onların müəyyən siyasi maraqları olur. Və onlar bu təşkilatı o maraqlar üçün təbii ki, istifadə etmək strukturlarını artıq öyrənirlər. Çünki artıq illərləndir onlar bu təşkilata təmsil olunurlar və artıq bilirlər ki, onu necə istifadə etmək, istismar etmək lazımdır və müəyyən siyasi maraqlar səpkisində onu yönəldə bilirlər. Yəni, Avropa Şurasının Azərbaycana qarşı qərəzliliyi deyərkən məhz bu dinamikaya baxmaq lazımdır ki, hansı şəkildə ondan istifadə edilir və Avropa Şurası bir təşkilat, bir orqanizm olaraq doğrudan müəyyən formalarda bəlkə bir reformaya ehtiyacı var. Yəni, bu fikirdə deyə bilərəm artıq. Yəni, sizin dediyiniz qətnamə və Avropa Şurasının Ermənistana münasibətdə eyni mövqeyini tutmaması təbii ki, bu çox mənfi bir haldır. Çünki Ermənistanda həqiqətən də biz görürük ki, doğrudan da elə hallar var ki, keçmiş ölkə rəhbərlərinin təqib olunması və s. ona qarşı suskunluq biz müşahidə edirik. Eyni zamanda Avropa dövlətlərinin özlərində bir çox hallar baş verir ki, məsələn, demonstratlara qarşı hansısa zorakılı hallar tətbiq olunur, qazdan istifadə olunur və s. Yəni, biz bunu dəfələrlə görürük və o hallarda da Avropa Şurası hər zaman susur. Amma müəyyən hallarda Azərbaycana qarşı hər zaman bu siyasi məhbus problemi gəlir, hansı ki problem artıq çoxdan həll olunub və yoxdur. Və ona görə də mən deyərdim ki, Avropa Şurasının doğrudan da bir obyektivlik, silah deyirlər ingilislər, subyektivlik problemi var. Yəni, müəyyən ölkələrə münasibətdə onlar subyektiv olurlar və müəyyən ölkələrə gələndə isə bu subyektivlik faktoru özünü göstərmir. Yenə də bu gəlib çıxırıq bu Avropa Şurasının içərisində olan dinamika. Yəni, baxın Parlament Asambleyasına, orada 324 deputat var və onların hər biri də müxtəlif maraqlardan gəlir, müxtəlif dövlətlərdən gəlir və o təşkilatın dinamikası bütün bunların baş verməsinə imkan yaradır, təəssüf ki. Əlavə Əzbaylı, buyur, buyur. Söhbət mənim fikrimcə təkcə Avropa Şurasından və yaxud Avropa Birliyindən getmir. Ümumi Avropanın konseptual yanaşmasından gedir xarici siyasətlə bağlı. İlla ki, Azərbaycan və Türkiyə ilə bağlı. Prezident bir müddət əvvəl Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu'nun görüşündə də bununla bağlı geniş nitq söyləmişdi. Məsələ burasındadır ki, Qərbin bölgə üçün yanaşması nədir və Qərb bölgədə nə istəyir? Avropa Şurası, Avropa Birliyi, NATO, Avropa Parlamenti və yaxud ümumiyyətlə ayrı-ayrı Fransa, Almanya kimi ölkələr və digər Qərbi Avropa ölkələri. Nədir onların məqsədi? Qərbin bizim bölgə ilə bağlı vahid fəlsəfəsi var və bu fəlsəfə ondan ibarətdir ki, təzyiq və təsirlər etmək. Necə ki, Türkiyə uzun müddətdir ki, güya Türkiyəni Avropa Birliyinə qəbul etmək istəyirdilər, uzun-uzadı danışıqlar, siyasi istiqlalarla bağlı, PKK ilə bağlı, Kürt məsələsi ilə bağlı, digər azlıqlarla bağlı. Türkiyə bütün bu, demək, onların istəklərini yerinə yetirdi. Əvəzində nə oldu? Artıq Türkiyə məlumdur ki, bəli, onları heç vaxt Avropa Birliyinə qəbul etməyəcəklər, çünki bu bir xristiyan klubudur. Azərbaycanla bağlı da eyni nöqtə. Biz 1990-cı illərdə baxmayaraq ki, əsrin müqaviləsini ilə qərb şirkətlərini özlərini imzaladıq, amma siyasi mənada, iqtisadiyyatı qoyuram kənara, Avropa Azərbaycanla bəlli çərçivəyə qədər münasibətlər qurmaq arzusundadır. Yəni, sadə dinlədirsək, bəzi həmin o bizim bayaq qeyd etdiyimiz vacib hadisələr ərəfəsində, vacib hadisələrə və yaxud münasibətdə bəzi bəyanatların səsləndirilməsi, qətnamələrin qəbul olunması hansısa bir situativ hərəkətlərin nəticəsi deyil, bu düşünülmüş və təsir vasitəsi kimi qəbul olunmalıdır. Bunu demək istəyirik. Deməli, mən icazənizlə əlavə etmək istəyirdim. Əslində, bugün beynəlxalq hüquq həm dəyərli apponentlərimin də qeyd etdiyi kimi bir siyasi təsir vasitəsində çevrilibdir. Amma biz artıq mən düşünürəm ki, bir növbəti mərhələn, növbəti bir çağı yaşayırıq. Çünki artıq dünyada öz təsdiqini tapmış bir müddəyədir ki,
ikili standartlı yanaşmalar mövcuddur. Beynəlxalq hüquq bir siyasi rıçaq kimi, təsir vasitəsi kimi istifadə olunur və ümumiyyətlə beynəlxalq təşkilatlarının ayrı-ayrı ölkələrinə bağlı qəbul etdiyi qətnamələr heç də onsuz da icra olunmamalıdır. Ümumiyyətlə ciddiyə alınmamalıdır əslində. Niyə görə ciddiyə alınmamalıdır? Əgər söhbət konkret olaraq seçki prosesindən gedirsə, seçki mahiyyət ondan ibarətdir ki, xalq öz iradəsini ifadə edir. Xalq öz gələcəyin gələcəyini qurur, gələcəyinə səs verir, istədiyi sistemi tərəfdarı olduğunu bildirir və s. Və hər hansı bir beynəlxalq təşkilatın, istər hətta beynəlxalq müşahidəçilər olsun, fərqi yoxdur. Bu, hər hansı bir ölkədəki seçki prosesinin yekunlarına səs verməyə düşünürəm ki, rəy verməsi heç də adekvat deyil. Çünki, ümumiyyətlə, nəinki təsir qüvvəsi var, heç müzakirə predmeti belə təşkil etməməlidir. Səsi verən Azərbaycan xalqıdır. Azərbaycan xalqı öz gələcək taliyyini müəyyən edir və hansısa istər AŞP olsun, istər ATƏT-in demokratik təsisatları, insan hüquqları bürosu olsun, istər digər qeyrisi bir təşkilat olsun, verdiyi rəylər bizim üçün maraqlı olmamalıdır. Cənab Prezident çox gözəl vurguladı ki, biz o rəylərin heç birisini icra etməyəcəyik. Amma qeyd olmalıdır ki, bu dəfəki seçkiyə münasibətdə qeyd etdiyiniz həmin o institutların müsbət məqamlar var. Bəli, müsbət məqamlar var. Bundan əvvəlki seçkilərdə biz bunu şahid olmuruz. Daha bir məqam aydınlıq getirmeyeceğim yine. Avropa Şura Parlament Assambleyasının qətnaməsindəki siyasi məhbus məsələsi ilə bağlı bu dırnaqarası siyasi məhbus siyasına kimlər əlavə ediblər? O insanlar ki, konstitusion quruluşa qarşı mübarizə aparırlar, terrorçu qruplarla və yaxud qeyri-qanuni hərbi birləşmələrlə əlaqədə olublar, dünyəvi dövlətçiliyə, insan hüquq azadlıqlarına qarşı dayanıblar, faktiki olaraq cinayət əməlləri törədilir, o adamların adları bu siyahıdadır. Okeanın o tayından və yaxud Avropa İttifaqının sərhədləri çərçivəsindən 1000 kilometrlərlə o yanda, ayrı-ayrı ölkələrdə terrorçu axtarışına çıxıranlar, zərərli ideoloji cəryanlara qarşı agresiv bir mövqe sərgiləyənlər, nədənsə Azərbaycanın bu istiqamətdə atdığı zəruri tədbirləri dövlətin təhlükəsizliyi baxımından, vətəndaşın təhlükəsizliyi baxımından tamamilə fərqli istiqamətə yozmağa çalışırlar. Əslində, o sima ortalıqdadır. Yəni, bu ikili standartlar bütövlükdə beynəlxalq hüququn tənzimləyici bir mexanizm kimi gözdən düşməsinə gətirib çıxarıb. Bugünə qədər yürüdülən bu siyasət istər BMT çərçivəsində BMT Təhlükəsi Şurasının qərarlarının icra olunmaması, istər Aralıq Dənizli Hövzəsində həyata keçirilən o qeyri-qanuni aksiyalara atılan addımlar, terrorizmə qarşı mübarizə adı altında ayrı-ayrı dövlətlərinin sərhədlərinin pozulması və viran qoyulması nəticə itibarilə beynəlxalq hüququn tənzimləyici mexanizmlərinin gözdən salınması və ikili standartlardır. Yəni, kiçik hadisələr böyük və qlobal problemlərin yaranmasına gətirib çıxara bilər. Mən bayaqcı fikrimi tam olmaq istəyirəm, Zəhənizlə. Demək, nəyə gətirmək istəyirdim? Bugün dünyada artıq liberal düzən çöküldü. Bunu bütün dünya ölkələri qəbul edir. Hətta Avropanın böyük dövlətlərinin rəhbərləri belə ifadə etməsələr də bilirlər ki, artıq liberal düzən, liberal yanaşma iflasa uğrayıbdır. Və bugün beynəlxalq münasibətlərin əsas tənzimləyici faktoru ikili standartlar yox, əslində ikili standartlardır, amma güc faktoru konkret olaraq ifadə etsək. Dövlətlər hər bir halda güclü olmalıdır. Bütün istiqamətlər üzrə, bütün parametrlər üzrə... Söhbət beynəlxalq hüququn mexanizmlərinin qüvvədən düşməsindən gedir. Yəni, bu zorun, ədalətin gücü və yaxud zorun gücün ədaləti faktoru, yəni bu mübahisəli məsələdir. İkili standartlı yanaşmalar əslində vacib bir faktordur, həlledici faktordur. O baxımdan ki, realist yanaşmadır. Yəni, dövlətlər bugün öz milli varlıqlarını qorumaq üçün güclü olmalıdır. Bütün parametrlər üzrə güclü olmaq lazım. İqtisadi, siyasi, sosial, bütün parametrlər üzrə. Və bayaqki qeyd etdiyiniz məqama toxunmaq istəyirəm. Çox doğru vurguladınız ki, ATƏT-in, AŞP-nın bu dəfəki seçkilərdən bağlı rəyləri əvvəlki dövrlərdən bağlı kifayət qədər fərqli məqamları özündə əks etdirdi. Çünki əvvəllər görürdük bizə qarşı... Və həm radikal tərəfin gözləntilərinə bir qədər əks olub. Özünü doğrultmadı. Deməli, əvvəlki dövrlərdə biz bütün seçkilərdən sonra adını çəkdiyim iki qurumun olduqca mənfi qərəzli yanaşmalarını şahid olurduq. Amma bu dəfəki verilən rəy əslində seçki prosesinin bütövlükdə müsbət məqamlarla yadda qaldığını açıq şəkildə ortaya qoydu və bir mənalı şəkildə həmin rəy
rəylərdə qeyd olunub ki, həm namizədlərin çoxluğunun seçkilərə qatılması, 1300-dən artıq namizəd iştirak edirdi. Bunun özü çox böyük bir göstəricidir. Yəni, bu o deməkdir ki, qeydiyyata alınma ilə bağlı hər hansı bir problem yaranmayıbdır. Bu o deməkdir ki, təbliğat, təşviqat kampaniyası yüksək səviyyədə aparılıb. Bu o deməkdir ki, namizədlərdə bir inam olubdur. Yəni, seçilmək inamı. Demokratiyanın bir göstəricisidir. O baxımdan, bəli, bu dəfəki rəy, adını çəkdiyim təşkilatların bu dəfə açıqladığı hesabat müsbət məqamları ilə daha çox yadda qaldı bəli. Eşmə, bəzi məqamlar ki, ümumiyyətlə, bu absurd səslənə bilərdi. Bəzi bəndlər var idi. Məsəl üçün, gender bərabərsizliyi ilə bağlı məsələ. Rəsmi statistikaya görə bu dəfəki seçkiləri, yəni namizədlərin sayı da çox idi, digər parametrlərə görə. Amma ortaya qoyulan fərqli bir tələb var. Məsələn, qadın namizədlərin sayında 5-6% təxminən artım var idi. Əgər qadın namizədlərin fəaliyyətin stimullaşdırılmasından söhbət getsəydi, bunu təqdir etmək olardı. Yəni, dövlət bu istiqamətdə onsuz da stimullaşdırıcı addımlar atır gənclərlə bağlı və digər istiqamətlə. Amma burada hüquqi müddua kimi qanunvericilikdə yer almasından söhbət gedir. Yəni, qanunvericilikdə insanın cinsi mənsubiyyətinə görə ona hansısa kvotanın ayrılmasından və yaxud onun təşəbbüskarlığına belə bir müddua sağlana bilməz. Bu, hüququn fəlsəfəsinə ziddir və dünyada hələ ki, belə bir mexanizm görülməyib. Bununla yanaşıq, müəyyən subyektiv fikirlər də yer almışdı sərbəst toplaşmaq azadlığı ilə bağlı. Halbuki Azərbaycan sərbəst toplaşmaq azadlığı haqqında qanuna və eyni zamanda Mərkəzi Seçkilər Məcəlləsinin tələblərinə uyğun olaraq bütün dairələrdə namizədlərin görüşməsi üçün həm açıq şərait, deməli şəraitdə görüşməsi üçün meydanlar, həm də qapalı görüş yerləri ayrılmışdı. Bunun yanaşı namizədlərin müraciətlərinə uyğun olaraq onların hər bir heç bir fərq qoyulmadan, yəni istisnasıl olaraq hər birinə məhəllə görüşlərinin keçirilməsinə və seçkilərlə ünsiyyətdə olmağına şərait yaradır. Bu istiqamətdə təbliğat, təşviqat prosesi dövründə hər hansı bir qanun pozuntusuna rast gəlinməyib və problem yaşanmayıb. Bu aspektdən də bu da subyektiv amillərdir. Amma ümumi nəzəri cəhətdən nəzər salsaq, bütövlükdə prosesə ədənəvi ritorika yoxdur və bir də seçkinin ümumi nəticələrinin üzərinə kölgə salmaq niyyəti görünmür. İstənilən halda bütün negativ hallar ki, deyilir, istər texniki məsələlər, istər digər məsələ, bunların heç birisi seçkinin nəticələrinə təsir edə biləcək güclə deyil. Biz söhbətimizin əvvəlində qeyd eləmişdik ki, beynəlxalq müşahidəçilərin rəyləri var idi və onların bəzilərinin artıq istəyərdim nitqlərindən bir hissələrə baxaq, daha sonra söhbətimizi davam etdirərik. Mən 5-ci dəfədir ki, bu ölkədə seçkilərin müşahidə olunmasında iştirak edirəm. Həm prezident, həm parlament seçkilərində səbəbi ilə olmuşam Azərbaycanda. Hamınıza məlumdur ki, yəni seçki müəyyən prosedur qaydalarına müvafiq olaraq həyata keçirilir. Dəyişiklik şahidi olmamışam. Yəni, qoyulan prosedurlara müvafiq olaraq keçirilirdi. Mən Azərbaycana böyük dəyər verən deputatlardan biriyəm. Azərbaycan qadınların hüquqlarına əhəmiyyət verir. Bir çox ölkələrdən əvvəl, hələ 1918-ci ildə qadınlara səs vermək hüququ verilib. Digər tərəfdən dairələrdə seçici siyahlarını gördük. Bu, bizim ölkədə mövcud deyil. Fikrimcə, bu təcrübədən Avropada da istifadə etmək olar. Azərbaycanda növbədən kənar parlament seçkiləri Azərbaycan Konstitusiyası və qanunvericiliyinə uyğun olaraq rəqabətli və demokratik şəkildə həyata keçirilib. Yanvarın 19-dan öz işinə başlamış missiya seçkiləri hazırlıq prosesində və səs vermədə iştirak edib. MDB müşahidə missiyasının 252 müşahidəçisi akreditasiyadan keçmişdi. Müşahidə missiyasının sərbəst şəkildə fəaliyyət göstərməsi üçün hər cür şərait yaradılıb. Seçki gününə qədər missiya ölkənin 20 regionunda müşahidə aparıb. Ölkənin əksər regionlarından əldə etdiyimiz məlumatlar onu deməyə əsas verir ki, həmin bölgələrdə də seçkilər qanunvericiliyə uyğun şəkildə təşkil olunub. Azərbaycanda parlamento seçimləri öncəliklə ayasa və seçim mövzuatı ilə düzənlənməkdədir. Ayasa gizli evrəsəl, eşit və doğrudan oy haqqını garanti etməkdədir. Bildiyiniz gibi Azərbaycan demokratik seçimlərin düzənlənməsi ilə ilgili hususları uluslararası və bölgəsəl anlaşmalara taraf bir ülkemizdir. Adayların medyada özgür ve eşit ortamda propaganda yürütmesi ulusal mevzuat tarafından da garanti altına alınmıştır. Adaylara medya aracılığıyla kampanya düzenleme ve seçmenlerle toplantılar yapmak için eşit şartlar ülke genelinde sağlanmıştır.
Seçkilərin beynəlxalq standartlara və Azərbaycan qanunvericiliyinə uyğun keçirilməsi üçün bütün şərait yaradılmışdır. Prosesin bu səviyyədə olması Azərbaycan qanunvericiliyinin səmərəliliyinin göstəricisidir. Bizim missiyanın üzvləri paytaxt rayonlarında, eləcə də Gəncə və Şirvan şəhərlərində yerləşən bir çox seçki məntəqələrində səsverməni izləyib. Seçki böyük rəqabət və sabitlik şəraitində baş tutdu. Həmkarlarımla birgə azad, demokratik seçkilərdə iştirak etdim. Əsas təəssüratım təhlükəsizliyin təminatı ilə bağlı idi. Həmkarlarımla birgə getdiyim bütün məntəqələrdə həm sabitlik, həm də bizim üçün dost Azərbaycan dövlətinin vətəndaşlarının azad seçim etmək üçün şəraitin yaradıldığını gördük. Mən seçkiləri baş tutmuş və demokratik kimi dəyərləndirirəm. Əsas isə odur ki, namizədlərin sayı 1314 nəfər idi. Bu, hər bir yerə 11 namizəd deməkdir və bu, Milli Məclisin ölkənin həyatında yüksək rolundan xəbər verir. Bəli, bəzi müşahidəçilərin fikirlərini dinlədik və qeyd olunmalıdır ki, bu müşahidəçilər bəziləri qeyd edirlər, yəni Azərbaycanda bir neçə seçkidə iştirak ediblər, yəni həm seçkiyə qədər ki, proses eyni zamanda seçki günü və bəziləri ilk dəfə idi ki, burada iştirak edir, lakin ümumilikdə onlar seçki prosesinin bir təcrübəli şəxslərdir və onların qiymətlərinə də bəzi hallarda, ələxsus sosial şəbəkələrdə biz görürük ki, ləkələməyə çalışdılar, ümumiyyətlə onların fikirlərini təhrif etməyə yönəlirdi. Lakin müşahidə missiyaların rəhbərlərinin və onların üzvlərinin yəqin ki, qiymətləndirmələri seçki münasibəti əks etdirir özündə. Zarman. Deməli, təbii ki, biz gördük elə orada da, müsahibədə də, daha doğrusu mətbuat konferansında da bir neçə ölkənin bir neçə təşkilatı təmsil etdilər. Amma bundan qabaq ki, məsələ ilə bağlı bir qeydim var ki, ATƏT-i nədənsə Amerikada seçkilərə buraxmırlar. Bu nə deməkdir? Baxmayaraq ki, ATƏT MDB məkanında, ümumiyyətlə Şərqi Avropa məkanında əsas güya ki, seçki müşahidəçilərinin ən obyektiv şəkildə qiymət verdiyi bir orqandır. Amma niyə o zaman dünyada demokrasiyadan bəhs edən Birləşmiş Millətlər Təşkilatı, Birləşmiş Amerikanın bir demək müşahidəçini belə ATƏT-dən buraxmır. Amerikada seçkilərdə. Bu, çox böyük əslində qiymətləndirmədir ki, ikili standartlar, baxın, bu kimi hadisələrdə özünü göstərməkdədir. Daha sonra ikili standartlar özünü də göstərməkdədir. Ermənistanda olan proseslərlə bağlı, Ermənistanda olan siyasi mübarizə ilə bağlı nədənsə bu ATƏT-in demək müxtəlif institutları, Avropa Şurası, Parlament Asambleyası susmaqda davam etməkdədir. Amma Azərbaycana qarşı burada nə baş verirsə, o saat həngamə qopur, deməli, o saat başlayırlar, demək, bütün kütləvi informasiya vasitələrində bununla bağlı məlumat verməyə və s. Təbii ki, bütün bunlar obyektivlikdən yanı olan bir məsələ deyil. Götürək 2-ci Dünya müharibəsindən sonra İngiltərəni, Avropanın məşhur Reuters agentliyi İngiltərənin Böyük Britaniya xüsusi xidmət orqanları tərəfindən maliyyələşirdi. Bəs bu kimi hadisələrə niyə göz yummurdular? Və yaxud Azərbaycanı bəzən seçki namizədlərin seçki kampaniyasının azlığında, müddətin azlığında günahlandırırlar. Lakin Fransada da 3 həftədir. Niyə o zaman Fransanı tənqid etmirlər? Yəni, bu kimi biz müqayisələr aparsaq, əslində görərik ki, eyni hadisə ilə bağlı, eyni məsələ və proseslər də bağlı Azərbaycana bir yanaşma, digər ölkələr isə digər yanaşma mövcuddur ki, bu təbii ki, bu kimi təşkilatların prestijini və statusunu azaltmaqdadır. Bayağı da toxunuldu. Ümumiyyətlə, beynəlxalq münasibətlər sistemində bugün təşkilatlarının rolunun və statusunun biz kifayət qədər kiçilməsinin və azalmasının şahidiyik. Bunun da əsas səbəbi var. Birinci Dünya müharibəsindən sonra Millətlər Liqası, daha sonra İkinci Dünya müharibəsindən sonra BMT yaranarkən əsas məqsəd nə idi? Dünyada inteqrasiyanı gücləndirmək, humanizmi gücləndirmək, demokrasiyanı yaymaq və dövlətlər arasında münasibətlərin kollektiv təhlükəsizlik institutları tərəfindən idarə olunması və idarə edilməsi, bəli, tənzimlənməsi. Amma nə baş verdi? Təbii ki, biz gördük ki, bütün təşkilatların, bütün siyasi institutların arxasında bu və ya digər siyasi güclər, yəni dövlətlər dayanır. Bugün ATƏT-in həmsədri olan o 3 ölkə, Təhlükəsizlik Şurasının 5 üzvü dünyanı idarə etməklə məşğuldurlar və bu və ya digər siyasi prosesləri onlar təbii ki, öz dövlət maraqları prizmasından çıxış edirlər. Burada heç bir təşkilatın, siyasi institutların yanaşmasından söhbət gedə bilməz. Və bayaq Çeyhun bəy onu əslində toxunmaq istəyirdi. Bu isə o deməkdir ki, o Fukuyamanın 1991-ci ildə yazdığı ki, tarixi
tarixin sonu, sonuncu insan, yəni liberalizm bərqərar oldu, artıq qalib gəldi, sosializm, kommunizm məğlub oldu, bəli, liberalizm o dövrdə qalib gəldi. Amma beynəlxalq siyasi proseslərdə tarix göstərdi ki, realist yanaşma əsasdır. Yəni, dövlət güclü olmalıdır, dövlət beynəlxalq hüquqa, bəli, bu kimi təşkilatların yeri gəlmişkən qərarları və bəyanatları sözsüz ki, həmin dövlətin imicinə zərbə vura bilər. Biz onu heç şey yendirə bilmərik. Çünki ayrı-ayrı təşkilatların bu kimi bəyanatları kütləvi informasiya vasitələrində gedir, ayrı-ayrı xalqlar dinləyir. Amma digər tərəfdən hamıya məlumdur ki, bu obyektiv deyil. Əslində bu realist-liberalist debatı bir klasik debatdır da, yəni bu heç vaxt enməyən, sona enməyən bir debatdır. Amma mən məsələ biraz da pragmatik yanaşmağın tərəfdarıyam. Yəni, biz bir mənalı deyək ki, beynəlxalq təşkilatlar faydasızdır. Əslində, məncə, bu da doğru yanaşma deyil. Çünki beynəlxalq təşkilatların hər birinin öz missiyası var. Yəni, biz baxarkən onların hər birinin yaranma tarixinə və onların missiyalarına, yəni, baxırıq ki, onlar hansısa bir tarixi zərurətdən doğaraq yaranmış bir təşkilatlar. Yəni, onlar o vaxt yaranmasaydılar belə, nə zamansa da onların yaranmasına bir ehtiyac olacaqdır. Eləcə də NATO, eləcə də Avropa Şurası, BNT və s. Yəni, bunlar təbii bir prosesin bir tərkib hissəsi kimi baxmaq lazımdır bunlara. İndi mən gəlirəm, sözümü gətirirəm yenə Avropa Şurasına, çünki biz bunu bir sinergiyadan, nəzərdən keçirdirik və müzakirə edirik. Yəni, Avropa Şurasının özünə baxarkən və Azərbaycan onların münasibətlərinə baxarkən, yəni hər şeyi bir, təbii ki, orada subyektivli problemi var, ikili standartlar, bunların hamısını danışmışıq. Amma hamısını bir negatif bir çərçivəyə salmaq da əslində mən tərəfdar deyiləm. Çünki baxın, Avropa Şurasının özündə Qarabağ məsələsində dair bir neçə dəfə qətnamə qəbul olunur. Və müsbət şəkildə, həqiqətən Azərbaycan maraqlarına toxunan və müsbət şəkildə toxunan qətnamə. 2005-ci ildə 14-16 saylı qətnamə qəbul olunur və orada bir mənalı olaraq Ermənistanın təcavüzkar dövlət kimi səciyyələndirilib. Ondan sonra 2006-cı ildə bir hesabat olub, Lord Russell Johnson'un məşhur bir hesabat olub. Orada da Azərbaycanın ərazilərinin işğal olunması faktı, Dağlı Qarabağın separatçı rejim kimi göstərilməsi faktı öz əksini tapmıb. 2008-ci ildə daha bir hesabat olub Azərbaycana dair. Orada Azərbaycanda demokratik təsisatların vəziyyətinə dair bir hesabat idi və orada da qeyd olunurdu ki, məhz Qarabağın aid olan hissəsində qeyd olunurdu ki, Azərbaycan əraziləri işğal olunub və işğala son qoyulmayana dək Azərbaycanın demokratik inkişaf yoluna bir zərbədir bu. 2016-cı ildə daha bir iki hesabat olmuşdu Azərbaycana dair. Orada gedir Azərbaycan işğal olunmuş ərazilərində zorakılığın vəziyyəti, bir də sərhəd yolu zonalarda əhalini içməli sudan məhrum olunmasına dair, orada sərsəng su anbarının işğal altında saxlanması və s. Yəni, demək istədiyim odur ki, bu müsbət məqamlar da var əslində. Yəni, bu aslında biz təşkilatları, düzdür, mənfi məqamlar var, amma təşkilatları hansı şəkildə biz öz məqsədlərimiz üçün istifadə eləməyi bacarırıq. Platformadan nə dərəcədə effektiv istifadə edir? Bu bir, amma o demək deyil ki, müəyyən məsələlər var ki, orada subyektiv maraqlar var. Məsələn, insan hüquqları məsələləri çox həssas məsələlərdir və o məsələlərdə mən razıyam ki, Avropa Şurası bir çox hallarda subyektiv mövqə tutur. Amma bu məsələlərdə biz haradasa öz maraqlarımızı irəli sürə bilirik və bunun özü də bir müsbət məqamdır. Yəni, bu Avropa Şurasında bir şəkildə işləyir, Avropa Parlament ATƏT-də başqa cür, BMT-də başqa cür. Amma bunları təşkilatlara bir, belə deyək, subyektiv, öz-özlüyündə mövcud olan bir təsisat kimi yox, üz dövlətlərin hansı şəkildə onların işləmə mexanizmindən istifadə edərək maraqlarını irəli sürmək mümkün olan bir platforma kimi baxmaq lazım. Mənim fikrimdən doğdu, ona görə qısa bir əlavəmi edim icazənizlə. Deməli, mən ümumiyyətlə heç bir təşkilatı lazımsız hesab etmədim. Bunun mənim bir mənalı. Mən müsbət və mənfi məqamlar onlar da aydın. Mən deməyim oydu ki, müasir beynəlxalq münasibətlər sistemində heç bir beynəlxalq təşkilat həllədici faktor deyil. Dağlı Qarabağ münaqişəsinin nizamlanması prosesi ilə bağlı qəbul olmuş qətnamələr qeyd etdiniz. Bəli, müsbətdir. Amma o qətnamələr münaqişənin sülh yolu ilə həllə prosesinə nə dərəcədə töhfə verib, artıq bu sual yaradır. O baxımdan mən düşünürəm ki, hər tərəfli, bütün parametrlər üzrə güclü olmaq lazımdır. Hətta düşünürəm ki, Zaur müəllim qeyd etdi ki, dövlətin imicinə müəyyən xələl gətirir. Onu da mən əslində, o fikri də qəbul etmirəm. O baxımdan ki, biz o qətnaməni ümumiyyətlə unutmalıyıq. Güclü olmaq lazımdır. Azərbaycan xalqı öz iradəsini ortaya qoyub və bundan sonra biz daha böyük problemlərin həlli istiqamətində çalışmalıyıq. Məsələn, Dağlı Qarabağ münaqişəsi. Razıyam sizdən. Əslində, beynəlxalq təşkilatların özlərinin bir çoxunun yerinə yetirmə mexanizmi yoxdur. İngiliscə buna enforcement mexanizm deyirlər. Amma yerinə yetirmə mexanizmi çox zəifdir. Məsələn, eyni şey də biz deyirlərik, təhlükəsizlik şurası haqqında var, amma onun yerinə yetirmə mexanizmi var, amma o da ondan istifadə etmir. Çünki orada təhlükəsizlik şurasının 5 üzvü var və 5 üzvün, daimi üzvün rəyi olmadan, ümumi konsensus razılaşması olmadan onlar heç bir qərarı qəbul edə bilmir. Hətta dünyanın ən gözü təşkilatı belə həllədici faktor deyil. Mənim dinci dediyim məsələyə ki,
beynəlxalq təşkilatlar dövlətlər tərəfindən idarə olunur və burada istədik, istəmədik hansı müəyyən siyasi maraqlar özünü göstərir. Amma bu təşkilatların yenə də əhəmiyyətini məncə hitləndirir. Şübhəsiz, beynəlxalq təşkilatların əhəmiyyətini şübhə altına almaq olmaz, amma burada iki fərqli fikirlərə diqqət yetirmək lazımdır. Birinci, o platformadan biz öz maraqlarımız üçün istifadə etməliyik, amma bu platformalarda güc nisbəti fərqlidir və bir çox hallarda Avropa İttifaqını və ya qərbi və ya hansısa üçüncü tərəf vasitəsilə oynayan dövlətləri təmsil eləyən deputatlar, şəxslər bu və ya digər şəkildə həmin o platformadan ayrı-ayrı dövlətlərə təzyiq vasitəsi kimi istifadə etməyə çalışırlar. Bugün artıq dünyada fərqli mexanizmlər ortaya çıxmağa başlayıb. Təbii ki, BMT Təhlükəsizlik Şurasının faktik olaraq dünyadakı düzəni olduğu kimi qoruyub saxlaya bilməməsi, sülhə, sabitliyə və təminat verə bilməməsi nəticə etibarilə regional quruluşların ortaya çıxmasına, ikili, üçlü və çox tərəfli formatların ortaya çıxmasına zəmin yaradıb ki, Azərbaycan da bu prosesdə kifayət qədər aktiv iştirak edir. Məhz ölkəmizin sayəsində bir neçə uğurlu format formalaşıb, bu uğurlu formatlar çərçivəsində həm enerji layihələri həyata keçirir, həm nəqliyyat dəhliz layihələri həyata keçirir ki, gələcəkdə bu layihələrin, bu formatların daha üst, hətta siyasi motiv alması da gözlənilən. Təşəkkür. Auditoriyada aktivlik hiss edirəm, üzr istəyirəm. Səhv etmək üçün sualı olanlar var. Bəli. Buyurun, buyurun. Hər kəsi salamlayıram. Məhbubə Qurbanova. Bəzən belə hadisələr olur ki, eyni təşkilatdan olan müşahidəçilər biri bir söz deyir, digəri isə başqa bir mövqə ortaya qoyur. Belə olduğu təqdirdə bu müşahidəçilərin hansının sözü əsas götürülür? Bir bunu bilmək istəyirdim. Bir də məsələnin digər tərəfi var. Necə olur ki, bir təşkilatdan olan ayrı-ayrı şəxslər belə fərqli və ziddiyyətli mövqələr sərgiləyə bilirlər? Siz seçkiyə münasibətdə nəzərdə tutursunuz? Bəli. Bunun əsasında sifariş dayana bilərmi? Biz bu məsələyə biraz fərqli yönlə yanaşmaq lazımdır. Əvvəla nəzərə almaq lazımdır ki, beynəlxalq müşahidə missiyaların hesabatları birlikdə hazırlanır. Onlar yekun hesabat hazırlayaraq təqdim edilir. Amma bununla yanaşı, tutaq ki, Avropa İttifaqını təmsil edən, nümunə kimi gətirirəm, bir müşahidə missiyası ola bilər və yaxud onunla yanaşı da Avropa İttifaqını, Avropa Parlamentini təmsil edən bir şəxs ola bilər. O şəxs özünün subyektiv fikirlərini səsləndirə bilər. Digər təşkilat isə özünün hesabatı çıxış etmək edə bilər. Yəni, burada əslində prinsip etibarilə ziddiyyət axtarmaq doğru olmazdır. Yəni, faktiki olaraq bu bir təşkilatın mövqeyinin vahid mövqeyi, seçkiyə münasibətdə vahid mövqeyin ortaya çıxmaması demək anlamına gəlmir. Amma bütövlükdə biz beynəlxalq hüquqa münasibətdə Helsinki yekun aktının prinsiplərinə münasibətdə, Azərbaycanın ərazi bütövlüyünə münasibətdə, nəinki ayrı-ayrı beynəlxalq təşkilatların, hətta ayrı-ayrı dövlətlərin belə rəhbərləri ilə xarici işlər nazirləri arasında fərqli fikirlərin ortaya çıxdığının şahidi olmuşdur. Təbii ki, bu da ikili standartların bir göstəricisidir. Ümumiyyətlə, mən bir daha təkrar etmək istəyirəm ki, Avropanın bütün institutlarının regionla bağlı yanaşması eynidir, fəlsəfəsi eynidir. Sadəcə olaraq, liderlər arasında münasibətlər, şəxsi münasibətlərdən dolayısıyla fərqli taktikalardan istifadə olunması ola bilər. Məsələn, bayaq xanım Esmer xanım bildirdi, mən razıyam onunla ki, biz hər hansı bir institutu və yaxud dövləti Azərbaycana tənqid etdiyinə görə kənara ata bilmərik. Onunla biz diplomatik yollarla mütləq şəkildə münasibətlərin inkişafına maraqlı olmalıyıq. Misal üçün elə götürək Fransanı. Fransanın bölgə ilə bağlı oturuşmuş mövqeyi var. Amma bu Azərbaycanı durdurmur. Azərbaycan humanitar missiyada, mədəni missiyada Fransada yetərincə işlər görüb də. Bu da nəyə gətirib çıxardır? Fransanın hansısa siyasi istəbilişmentlərinin, mədəni istəbilişmentlərinin Azərbaycanla bağlı isti mövqeyinə gətirib çıxarda bilər. Eyni qaydanı biz digər ölkələrə də şamil edə bilərik. Təşəkkür edirəm. Bir sual da alacaq. Buyurun. Qərbi Kasp Mürsim Birinci Tadibəsi. Sualım odur ki, ATT-ən və AŞPA-nın Azərbaycanda olan seçkilərlə bağlı müsbət məqamları qeyd etməsində əsas amil nə oldu? Əsas amil hesab edirəm ki, elə gözümüz önündə müşahidə etdiyimiz proseslərdir. Azərbaycanda 2018-ci ildən etibarən bayaq qeyd etdiyim o islahatlar prosesi təkcə Azərbaycan xalqı tərəfindən yox, beynəlxalq institutlar tərəfindən də yüksək qiymətləndirilir. Məsələn, Davos İqtisadi Forumunun ayrı-ayrı parametrlər üzrə Azərbaycanla bağlı hesabatlarında
ölkəmizdə bütün istiqamətlər üzrə, istər investisiyaların əlverişliliyinə görə, daha sonra insan hüquq azadlıqları ilə bağlı, infrastruktur ilə bağlı, başlama, bəli, bütün bunlarla bağlı, hamısı ilə bağlı Azərbaycan yüksək mövqelərdə qərarlaşıbdır və o qeyd etdiyim ki, islahatlar beynəlxalq birlik tərəfindən yüksək qiymətləndirilir, rəğbətlə qarşılanır və bunlar əlbəttə o qeyd etdiyimiz o hesabatı hazırlayan şəxslərin, qurumların diqqətindədir. Eyni zamanda elə seçki ilə bağlı, bayaq qeyd etdim, 1300 nəfər şəxsin namizəd qismində prosesə qoşulması bunun özü bir göstəricidir. Eyni zamanda ölkəmizə 800-dən artıq müşahidə missiyasının nümayəndə üzvü gəlibdir və cənab prezident qeyd etdi ki, biz daha çox müşahidəçi dəvət etmişdik. Daha çox müşahidəçi dəvət etmək də əslində bir niyyətin ifadəsidir. Yəni, bütün bunlar hamısı onu deməyə əsas verir ki, bəli, həmin hesabatlarda müsbət qeyd olunan müsbət məqamların arxasında əslində zəruri şərtlər var. Təşəkkür. Son sualı da alaq, vaxtımıza çox az qalıb. Buyurun. Qərbi Kasıb Universiteti 1-ci kurs tələbəsi Bəhlə Sadov söhbət elə ATƏT-dən düşmüşkən, ATƏT Vaşbanın son hesabatında məcburi köçkünlər seçkilərdə iştirak etməsinə dair müsbət qərar verilmişdi. Bəs onda niyə bu təşkilatlar bu hüququ məhdudlaşdıran Ermənistanla bağlı konkret bir tədbir görməmişdilər? Tamamilə haqlı bir sualda obyektiv bir yanaşmadır. Şübhəsiz ki, əslində bugün öz torpaqlarından didərgin salınan, işğal altında olan ərazilərimizin qanunu sakinləri olan azərbaycanlıların fundamental hüquqları pozulur. Bu, yaşamaq hüququ da bura daxildir. Təbii ki, onların seçki hüququ da bura daxildir. Daha öncə söylədiyimiz kimi, məhz bu ikili standartlar, məhz BMT qətnamələrinin, Təşkilat Şurasının qətnamələrinin yerinə yetirilməməsi, məhz Helsinki yekun aktının prinsiplərinə arasında manipulyativ davranışlar və Ermənistanın işğalçılıq siyasətinə beynəlxalq müstəvidə sərt tədbirlərin həyata keçirilməsi. Yəni, oxşar hadisələr zamanı həyata keçirilən sanksiyaların tətbiq olunmaması bura daxildir. İqtisadi sanksiyalar, diplomatik sanksiyalar və son olaraq da hərbi sanksiyalar tətbiq olunmaması nəticə etibarilə onların hüquqlarının təmin olunmamasına gətirib çıxarıb. Təsirlər olsun ki, bəzən mahiyyətinə varmadan bir ölkədə bir insanın hüququ haqqında gürültülü şəkildə bəyanatlar verən beynəlxalq təşkilatlar, o cümlədən ATƏT kimi təşkilatlar, 1 milyon insanın tapdalanan fundamental hüquqlarına diqqət yetirmirlər. Amma onunla yanaşı təbii ki, Azərbaycan bir daha dünyaya nümayiş etdirir. Eyni zamanda ATƏT-in özünə də nümayiş etdirir ki, biz öz vətəndaşlarımızın harada yaşamasından asılı olmayaraq seçki hüquqlarını qorumaq, müdafiə etmək və onlar üçün öz iradələrini ifadə etmək üçün hər cür şəraiti yaratmaq iqtidarındayıq. Təşəkkür edirəm hər birinizə. Bizə ayrılan vaxt artıq yekunlaşdı. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşərik. Thank you.